Salam, hörmətli kanal izləyicilərimiz. Bu gün Əsmən Masazır qəsəbəsində Şok Marketin arxasında təcili satılan, həqiqətən də təcili satılan 3 otaqlı evimizlə mən sizi tanış edirəm. Evimiz təcili satıldığından 45 min manat belə bir gözəl bir evimiz satılır. Evimiz şəxsi tikilidir. Evimiz yaşayışlı evdir. Həyətyan sahəsinə rahatsızlanan maşın daxil olur. İrəliyən dəqiqələrdə evimizin həyətyan sahəsində də mən sizi tanış edəcəm. Evimiz solda bir yataq otağı, ikinci yataq otağı və burada isə qonaq zal, qonaq otağının baş tərəfində isə mətbəxdir. İstəyə görə bölə bilərsiniz, bax buradan bölə bilərsiniz. Yəni qonaq otağını ayrı saxlaya bilərsiniz. Alıcının öz istəyindən asılıdır. Yəni bu formada tikiblər, bu formada xoşdur. Hal-hazırda yaşayan insanlarla ara məsafəsi 1 metr buraxılıb, hörmətli kanal izləyicilərimiz, onu da xatırladım. Qoşa daşla inşa olunub. Evimiz istəyə görə qismən əşya satılır. Düzdür, kombi sistemi çəkilib. Bax görə bilərsiniz, kombi sistemi çəkilib. Yəni imkansızlıqdan İran peçi işlədirlər. İstəyə görə kondisionerdə salatdırmaq olar, yəni alıcının öz istəyindən asılıdır. Burası ikinci yataq otağıdır. Qiymət bir daha xatırladım, 45 min manata belə bir gözəl bir evimiz, mərkəz yola yaxın evimiz satışa çıxıb. Təcili olaraq döşəməsi keçmə pol taxtası hörmətli kanal izləyicilərimiz. Burada mətbəxdə yemək pişirdikdən sonra burada da rahatsın stol qoyub rahat nahar edə bilərsiniz. Evimizin koridor sistemidir, birbaşa həyətinə çıxan qapıdır və buradan isə evimizin sanitar qoşuları ilə mən sizi tanış edim. İrəliyən illərdə, günlərdə fərqi yoxdur. Torpaq evin ümumi kvadratını böyüdə bilərsiniz. Evimizin bax belə bir həyət yanı sahəsi var. Arasında həyət yanı maşın daxil. Bütün kommunikasiya xəttləri qaydasındadır. Və ondan sabah sənədlər isə birbaşına tarar qaydada alqı-satqıdır. Əlavə məlumat üçün zəng vura bilərsiniz. Kanalımıza abunə olmayı, video bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola biləsiniz.